Rusya başa düşür ki, Türkiyə Cənubi Qafqazda öz mövqelərini bərkitsə, Rusiya Cənubi Qafqazdan çıxmalı olacaq. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamo Emindi. Qonağım isə hərbi ekspert, psixoloq Azad İsazadədir. Azad müəllimlə bu günlərdə 4 Türkiyə generalının Azərbaycanda xüsusi komandanlıq qrupuna təyin edilməsinə, Laçında Azərbaycan Türkiyə birgə hərbi təlim keçirməsinə və Tərtər hadisələri ilə bağlı məsələlərə diqqət edəcəyik. Azad müəllim, xoş gördük sizi. Salam əleyküm. Azad müəllim, qeyd etdiyim kimi dünən 4 Türkiyəli general Azərbaycanda xüsusi komandanlıq qrupuna təyin olunub. Bu generallar Türkiyədə də tanınmış generallardır, hansı ki General Mayor Bəxtiyar Ersoy, generallar Abdullah Qatırçı, Endir Günev və Zəkəriyyə Yalçın təyin olunub. Bu generalların Azərbaycanda xüsusi komandanlıq qrupuna təyin olunmasını Azərbaycan insanı çox sevinclə qarşıladı. Bunu sosial şəbəkədə bir bayram əhval-ruhiyyəsindən qarşıladılar. Siz necə düşünürsünüz? Bax, bu 4 Türkiyəli generalın bizim ölkədə xüsusi komandanlıq qrupuna təyin edilməsi ordumuzun gücünə əlavə güc qatacaq mı? Gəlin məsələni böyük geniş kontekstdə baxaq. Sözsüz ki, söhbət 4 generallardan getmir. Xeyli vaxt öncə elan olundu, bəyan olundu ki, Azərbaycan Türkiyə ilə birgə Türkiyə oxşar bir ordu formalaşdıracaq və bir-birinə belə deyək də, bir-birinə dəstək edən ordu formalaşdıracaq və ondan sonra yadınıza salım ki, Azərbaycanda quru qoşunların ayrıca komandanlığı yaradıldı. Deməli, bu generalların burada hansısa belə deyək də, xüsusi komandanlığın yaradılması da deməli, o reformaların hansısa növbəti bir pilləsidir. Hansı vəzifələr qoyulacaq bu komandanlığın üstünə, hansı səlahiyyətlər veriləcək, bu gün hələ demək çətindir. Çətin deyil, qeyri-mümkündür, hələn bilmirik. Plus, yəqin ki, uzun müddət bilməsək də yaxşıdır. Söhbət hərbi reformalardan və orada sözsüz ki, hərbi sir daşıyan məlumatlar da var və ona görə hələn demək konkret olmaz. Amma sözsüz ki, mühüm bir irəliyə gedən Azərbaycan ordusunun inkişafına rol oynayan mühüm bir növbəti pillədir. Azərbaycan olsun əskər və zabitlərinin bu 4 generalın təyin edilməsi psixoloji olaraq bir dəstək ruh verəcəkmi? Məncə hə. Birinci mətbuatda baxsaq, əsasən də elə müharibə vaxtıdır və sonrakı periodlarda dəfələrlə biz Ruslara işləyən generallardan, Ruslara işləyən hərbiçilərdən məlumatlar sızırdı. Və bəzilərini çıxardırdılar, kimisə tuturdular, kimisə işdən uzaqlaşdırırdılar və s. Belə bir, mən deyə bilmərəm bu tam həqiqətdir ya yox. Amma cəmiyyətdə belə bir fikir formalaşdı ki, Azərbaycan ordusunda Rusiya, demirəm Rusiya işləyən, Rus meyilli zabitlərin sayı çoxdur. Və dəfələrlə elə mən ancaq mətbuatdan olan məlumatları indi analiz edirik də biz. Və dəfələrlə səsləndirmişdi ki, axırıncı 10 il ərzində Türkiyədə savad almış hərbiçilərimiz, zabitlərimiz yavaş-yavaş böyüyür. Vəzifə və rütbə baxımından daha vacib və həll edici bir belə vəzifələrə təyin olunur və bu proses təbii yavaş-yavaş dəyişir. Üç Rus Akademiyanı bitirmiş generallar yavaş-yavaş yaşdaşır gedir. Türk Akademiyanı bitirmiş zabitlər gəlir onların əvəzinə. Və bu prosesin içində belə bir mühüm bir addım və biz başa düşürük ki, Rusiya buna çox və çox
belə deyə, həyəcanla və həssas reaksiya verəcək. Bəlkə də verib də. Dövd generalın təyin olunmasına yəni. Yadı uzar salaq elə monitoring qrupu nə qədər uzun müddət danışıqlar gedirdi. Ruslar razı olmurdu ki, Vahid Postar Rus və Türk sülh məramları Vahid Postar yaratsınlar və s. Türklərin, Türk ordusunun monitoring qrupasında fəaliyyət, mərkəzində fəaliyyət göstərmək nə qədər vaxt apardı. Müharibə qutardı noyabrda, amma monitoring mərkəzi xeyli bir neçə aydan sonra formalaşdı. Rusiya buna və başa düşür ki, Türkiyə Cənubi Qafqazda öz mövqeylərini bərkitsə, Rusiya Cənubi Qafqazdan çıxmalı olacaq. Və bu mürəkkəbə nə deməsələr də Rusiya Cənubi Qafqazı öz keçmiş məmləkəti kimi qəbul edir və hesab edir ki, burada heç kimin təsiri Rusiyadan başqa ola bilməz. Və belə generalların bura gəlməsi sözsüz ki, Azərbaycan gənc zabitlərin, əskərlərin arasında psixoloji müsbət bir əhval-ruhiyyə yaradacaq. Ki, sərt əmirlər gəlməyəcək, belə dırnaq altında deyək də, satqın əmirlər gəlməyəcək, türklər bizi dəstəkləyir və s. Bu sözsüz ki, ara söhbətlərdir, amma bu ara söhbətlər cəmiyyətin arasında gəzir. Və bu baxımından elə türk belə deyək də, komandasın paradda iştirak eləməsi özü nə qədər bizə mənəvi dəstək oldu. Azad müəllim, dediniz ki, əgər Türkiyə regionda güclənsə, Rusiya buradan çıxalmalı olacaq. Siz bu prosesin nəticələrini necə görürsünüz? Gələcəkdə, yaxın gələcəkdə daha doğrusu, Rusiyanın bölgədən çıxalması mümkündür mü? Çıxalması deyəndə aydındır ki, biz Rusiya ilə qonşu qalacaq və Rusiya bu regionda hansısa formada qalacaq. Söhbət iqtisadi maraqlardan getməlidir. Söhbət hansısa siyasi maraqlardan getməlidir. Biz Rusiyanın buradan çıxması deyəndə ilk növbədə onların qoşunun Cənubi Qafqazdan çıxmağa və Cənubi Qafqazda məsələləri həll etmək siyasi iqtisadi yolla həll eləməyi tərəfdarı yox. Nəinki güc. Gürcistanda Rusiya qoşunları var, Ermənistanda Rus qoşunları var, indi Azərbaycan ərazisində az da olsa var. Söhbət onların getməsindən və onlar gedəndən sonra istisna etmirəm ki, Cənubi Qafqaz ölkələrin arasında münasibətlərin də vahid bir iqtisadi bir belə deyək, regionu yaratmağa imkan yaradacaq. Azad müəllim, bildiyimiz kimi bu günlərdə sülh məramlarının komandanı Rüstəm Muradov geri çağırıldı və onu general-mayor Mikhail Kasabakov əvəz etdi. Bu general-mayorun haqqında məlumatları izləyirsən, heç də ürək açan məlumatlar deyil. Sosial şəbəkədə də insanlar bununla bağlı narahatlıqlarını bölüşürlər. Sizcə bax, bu komandanın dəyişməsi Rusiyanın siyasətini, bölgədə yürütdüyü siyasəti daha da radikallaşmasına səbəb ola bilərmi? Belə deyək də, onu təyin edən adamlar, onlar radikallaşır. Düz, o generalın rolu burada azdır. O sadəcə Kremldən gələn, Moskvadan gələn əmirləri yerinə yetirəcək. Söhbət ondan gedir ki, o vəzifəyə Azərbaycanlını da təyin eləsələr, o ya Moskvanın sözü ilə hərəkət eləməlidir, ya da o vəzifədən çıxarmalıdır. Sözsüz ki, bir var ki, kimsə ürəklə o əmirləri yerinə yetirir və hətta bir az daha da kəskin, kimsə yumuşaq. İndi demək olmaz. Amma söz bu belə deyək də, bu vəziyyəti daimi nəzarət altında saxlamaq lazımdır. Amma bir şey başa düşməliyik ki, o təyin olunmuş general sadəcə yuxarıdan gələn əmirləri yerində həyata keçirdəcək.
keskin formada biraz belə deyək də, ciddi formada ya yumuşak formada o sözsüz ki ondan asılıdır. Ama o emirden kenar çıksa o vəzifədən çıkmalı olacak. Düşünmək olar mı ki Rüstəm Muradov daha yumuşak kadr idi, komandan idi. O baxımdan onu Mikhail Kasabakov'la əvəz etdilər. Mən Rüstəm Muradov'un yumuşak hərəkətlərini görməmişdim. Çox da belə deyə də həddindən artıq belə deyə də Azərbaycana qarşı da hansısa pis hərəkətlərini görməmişim. O sadəcə hərbiçi idi və gələn əmrləri yerinə yetirirdi. Nə indi baş verəcək? Yəqin ki, yaxın bir aya bilinəcək. Azad məm, mən başqa bir məsələyə diqqət etmək istərdim. Bildiyimiz kimi bu tətər işi neçə aylardır medianın gündəmindədir. Zaman-zaman fərqli-fərqli media orqanlarında bu məsələ müzakirə olunur, şikayətçilər dinlənilir. Amma rəsmi səviyyədə buna heç bir reaksiya yoxdur. 2017-ci ildə səhv etmirəmsə bu işlə bağlı cinayət işi qaldırılıb və sonradan xitam verilib. Artıq bu məsələyə hökumət qayıtmaq istəmir. Amma şikayətçilər də məsələni gündəmdə saxlayırlar. Mən dünən də izlədim, Kanal 10-un efirində Validə xanım adlı bir şikayətçi özünün narazılıqlarını dilə gətirirdi. Eyni zamanda o həmin hadisələrdə kimlərin günahı olub, kimlər hərbiçilərə zülm edib onların adını çəkirdi. Məsələ, orada qeyd edirdi Zakir Həsənovun adını, Hikmət Həsənovun adını, Bakı Hərbi Prokuror Xanlar Vəliyevin adını. O, Respublika Hərbi Prokurorudur. Bəli, sonra Teymur Məmmədovun adını, Babək Səmtlinin adını və digər bir sıra adamların adını çəkirdi orada. Bax, bu qədər şikayətçi varkən bu şikayətlərə niyə göz yumurlar, niyə bu məsələni eşitməməzliyə vururlar? Sanki heç bir hadisə baş verməyib, bu elə belə də davam etməlidir. Mürəkkəb bir məsələdir. Müqayisə eləsə 17-ci, 18-ci ili və 21-ci ili hiss edirik ki, xeyli irəliləyiş yaxşı baxımdan var. Deməli, birisi hərbiçilər və çoxsu bəraət qazanıb, azadlığa buraxılıb. İstər əskər zabit, onlara kompensasiya verilib. Amma başa düşürük ki, bu qalıb bəzi deməli işgəncələrdə iştirak edən insanları həbs ediblər, iş kəsiblər. Amma biz başa düşürük ki, bu aşağı təbəqədə iş görülür. Yuxarı belədiyədə çox da heç kimə əl dəymirlər. Bir, ikinci, bu müsbət gedən proseslər ictimaiyyətləşdirilirmi, məlumat verilirmi? Ən qədər, və plus, belə deyə də qurbanlara hətta təklif olunur ki, az danışın, çox da məlumat verməyin və s. azadlığa buraxıblar, səhv eləmişik və s. ictimaiyyətləşdirmirlər, bu səhvlərin boyuna götürmək istəmirlər. Amma o biri də proseslər var, siz dediyiniz insanların birini işdən uzaqlaşdırıblar və o İşdən çıxandan sonra bu proses daha da müsbət getməyə başlayıb. Və orada ən qədər belə deyək də xırda da olsa dəyişikliklər baş verirdi. Məsəl üçün MTN-i Dövlət Təhlükəsizlik Xidmətinə çevriləndən sonra da proses başladı. Müsbət proses getməyə insanları başladılar azadlığa buraxmağa. Məndə olan məlumatlara görə bəzi tutulmuş zabit əskərləri hətta Mədəd Quliyev şəxsən qəbul eləmişdi və söhbət eləyəndən sonra azadlığa buraxılmışdı. Amma bu ictimaiyyətləşdirilməyib. Amma belə deyək də sözsüz ki, mənə bir psixoloq kimi o işgəncələrə məruz qalmış insanlar periodik müraciət edirlər və çalışıram onlara psixoloji yardım göstərmək təkcə mən yox. Və bəzi şeylərdə, bəzi mətbuatda olmayan məlumatları oradan eşidirəm. Kimisə plankaz qəbul elədi, müsbət rəy verdi və məsələ yaxşı qutardı. Kimisə obri
vəzifəli adam qəbul elədi və məsələ həll olunmadı. Kiməsə belə deyək də cinayət işinin tərkibini dəyişdirlər. Həyanət yox, hansısa belə deyək də əskəri döyməklə bir iki ayda iş kəsdilər, sonra buraxdılar. Cürbəcür proseslər gedirdi və indi də davam edir. Yəni deyirəm, müqayisə eləsək 17-ci illə 21-ci ildə nisbətən müsbət irəliləyiş var. Elementar bu insanlar başlayıb ki danışmağa. 17-ci ildə ümumiyyətlə heç kim, 18-19-cu ildə cəmi 2 nəfər müraciət eləmişdi. Biri deməli ölən polkovnik leytenantın oğluna baxırdım, yeni yetmə idi. O sözsüz ki atasını itirmişdi və atasına bəraət də vermişdilər və bir nəfər işgəncəyə məruz qalan insan müraciət eləmişdi. İndi isə belə deyək, yəqin ki bir 10-15 nəfər bu il ərzində mənim yanımda olub. Proses gedir. Onlar bu hadisələri necə sizə təsvir edirlər Azad müəllim? Mənə maraqlı gəldi ki, sizə işgəncə görən adamlar müraciət edir həmin o hərbi qulluqçulardan. Ən ağır hansı işgəncələr veriblər onlara? No, bütün birinci hamısı ən ağırları danışmır. Bəziləri danışır, bəziləri danışmır. Mənim belə deyildi, onlar danışdıqlarını açıqlamağa o etik olmaz. Ya? Plus onların bəziləri efirə çıxıb özləri bunu danışıblar. Mən onlardan eşitmişəm, mən onları görməmişəm, mənim onları onu danışmağa ixtiyarım yoxdur. Amma onlar mənə danışdıqları sözsüz ki, məni şəxsən mən çox şey görmüşəm bu dünyada, dəhşətə gətirmişdi. Sizin psixoloji dəstəyiniz onları bir ayaq üstə qaldıra bilirmi? Psixoloji olaraq özlərinə gələ bilirlərmi? Ümid edirəm ki, hə. Ümid edirəm ki, hə. Və hətta belə bir şey deyim. Onların arasında demək, mən gördüyüm 3 ya 4 nəfər 21-ci ildə könüllü orduya qayıdıb döyüşüb və hətta medal qazanmışdı. O orduya hansında onları tutdular, işgəncə verdilər və qovdular, amma vətən vətəndir. Ordu ordudur. Aydındır ki, onu kimsə, hansısa vəzifəli insanlar edirdi. Onlar könüllü qayıdı və onların içində zabiti də var, adi əskəri də var. Onlar 21-ci ildə könüllü orduya qayıtdılar, döyüşdülər, yaralanan yaralandı, cürbəcür medallara layiq oldular. Müharibə qutaran kimi onlar ordudan gəlin də getdilər ki, biz qulluq etmək istəmir, davam etmək istəmir. Lazım olsa gəndə qayıdar. Ruhların sındırmadılar. O işgəncələr insanların ruhlarını sındırmadı. Azad müəllim, bu tərtər işi bir çox analarda eşidirsən ki, çox bir təəssüf hissi yaradır. Anaların çoxunu dinləyəndə hansı ki bu tərtər işini onlar eşidiblər anaların dilindən, şikayətçilərin dilindən öz övladlarını hərbi xidmətə göndərmək istəmirlər. Bax, bu tərtər işi sizin fikrinizcə ümumiyyətlə insanlara nə cür təsir elədi? Mən öz müşahidələrimi deyirəm. Eyni hadisə hamımıza biraz fərqli təsir edə bilər. Və eləsi var ki, ondan sonra heç ömründə əyninə forma giyməz. Heç oğlunu da istəməz orduya göndərmək. Eləsi də var ki, mən nümunə gətirdim ki, görülən işgəncələrə baxmayaraq, müharibə başlayanda kəndə qayıtdı, qulluq etdi, öz vətənpərvərlik borcunu yerinə yetirdi. Deməli, eyni hadisəyə reaksiya fərqlidir. Kimsə istəmir, kimsə hesab edir ki, gedib o ordunun içində o problemləri dəyişmək, nəyisə düzəltmək də olar. Necə düşünürsünüz, bu tərtər işində hərbi qulluqçulara zülm etməklə bizim insanları hərbi xidmətdən yayındırmaq cəhdi, ordumuzu zəiflətmək kimi düşüncələr ola bilərdimi ki, hansı ki bu bayaq siz qeyd etdiniz ki, Rusiyaya xidmət edən hərbiçilər var. Yəni onların vasitəsindən bizim ordumuz zəifləsin, bizim əsl hərbiçilərə zülm etməklə.
Bu da bir mürekkep bir sualdı. Çünkü mantıklı ordudan vatanperver insanları uzaklaştırılmalıydı. Ama 20. yılın sentyabrında muharebe başlayanda ahalinin çoxu tertar işinden haberi var idi. Ama könüllü axın da var idi. O cümlede de kendi tekrar edelim, işkence almış insanlar da. Demeli mənfi təsir eləmədi. Demirəm ki, yaxşı bir haldır, müsbət təsir elədi. Sözsüz ki, tərtər işi olmasaydı, bəlkə könüllərin axını da daha çox olardı. Və o müharibədə döyüşə bilən insanları işgəncə verməsəydilər, onlar da daha da çox insan müharibədə iştirak eləyərdi də. Çünki işgəncələrə məruz qalan kimsə orduya qayıtmadı. Sözsüz ki, mənfi təsir elədi. Olmamalı idi. Ama deyək ki, ümumiyyətlə cəmiyyətdə orduya qarşı mənfi bir hansısa fikir formalaşmadı. Bayağı qeyd etdiniz ki, Rusya meyilli hərbçilər var. Bunların içində sizcə Rusya'ya konkret işleyenler ola bilər mi ki, onlar ilə Rusya'ya sırf xidmət etsinler? İstisna etmirəm. İstisna etmirəm, ama vaxtıyla 90-cı illərdə mən Müdafiə Nazirində işləyəndə, Birinci Qarabağ müharibəsində əsas zabit heyəti belə deyə də Sovet ordusundan gələn zabitlər idi. Və sözsüz ki, onlar o Sovet döyüş sistemini öyrənmişdilər, onunla hərəkət eləməyə daha yaxşı bacarırlar və onlar hesab edirdilər ki, o keçmiş Sovet-Rus sistemi daha yaxşıdır. Ama hələm 90-cı ildə strateji qərar qəbul olundu və biz ordumuzu Rus sistemi ilə yox, NATO-Türkiyə sistemi ilə qurmağa başladı. Brigada, korpus səviyyədə və o vaxtı o həmin brigadalara, batalyonlara elə Rusiyada təhsil almış insanlar idarə edirdi. Deməli, hər Rusiyada oxumuş zabiti biz Ruspərəst kimi qəbul eləməməliyik. O şuuraltıdır. Bu nəyi öyrənibsə hesab edir ki, bu düzdür. Çünki bunu yaxşı bacarır. Da şahmatı öyrənən insan daha yaxşı şahmat oynayar, nəinki şaşki. Halbuki şaşkıda da yaxşı oynaya bilər. Bu mürəkkəb bir prosesdir, amma istisna etmirəm ki, Rusiya işleyen plus periyodik məlumatlar çıxırda kimisə həbs eləyiblər. Arada müharibə vaxtı hansısa bir generalın şəkili də yayılırdı. Bilmirəm, realdır ya yox, nəinki Ruslara, ermənilərə işləyirdi vəsər. O, belə deyə də, təsdiqin, rəsmi təsdiqin almayın. Amma istisna etmirəm ki, belə hallar ola bilər. Azad müəllim, bu son vaxtlar müharibədən qayıdandan sonra bildiyimiz kimi qazilərimizin də psixoloji durumunda ciddi problemlər yaşanır. Mən bir neçə qazinin sosial şəbəkədə şəxsən psixoloji durumunun pis olduğunu görmüşəm. Hətta sosial şəbəkədə canlı vaxtı intihar etməyə cəhdlər olubdur. Bu hallarla qarşı mübarizə sizi qane edirəm ki, bu qazilərin psixoloji durumunun aradan qaldırılmasında yardımcı olsun. Bu barədə iş aparılır və mən bu işin iştirakçılarından biriyəm. Amma hələm də belə deyək də kifayət qədər deyil. Azdır, natamamdır. Məndə olan rəsmi məlumata görə hardasa 11 minə qədər qazimiz var. Amma biz başa düşməliyik ki, psixoloji travma alan ancaq qazi deyil. Yaralanmayan insanlar da psixoloji travma alır. Dostlarını itirib, meyit görüb, adam öldürüb və s. Deməli, bunların sayı daha da çox olmalıdır. Və bu posttravmatik sindrom deyilir buna. Vaxtilə Vietnam sindromu deyirdilər. ABŞ'da, Sovet'te Afgan sindromu deyirdiler.
Ve təəssüflə o veteranların arasında sui-qəstlər az deyil. Tabii ister Vietnam müharibəsindən sonra 20 il ABŞ ordusu Afganistan'da oldu. Onların veteranların arasında sui-qəstlər minlərləndir. Halbuki başa düşürük ki, bu psixorehabilitasiya işleri, sosial, maddi kompensasiyalar daha yuxarı səviyyədədir. Mürəkkəb bir işdir. Bu işi eləyir, bəzən layihədən asılı olaraq, bəzən kənd-bəkənd gəzirdi, əsasən cəbhə bölgəsində və qazilərlə görüşürdü, imkan daxilində onlardan iş aparılırdı. Orada təkcə psixoloji yox, bəzən sosial problemlərini də həll etmək lazım idi, sənədləri düzgün deyildi, yaralanıb yaralanmağın sənədi yoxdur. Ona görə deyil ki, düz yazmayıblar. Yaralanıb, amma qospitala getməkdən imtina edib, yarasını sarıyıblar, qayıdıb döyüşə ki, mən dostları qoya bilmirəm, döyüş gedir. Amma rəsmi heç yerə, heç bir kitaba düşməyib ki, yaralanıb. İndi müharibədən sonra bədəni dolu gəlpəklə, amma qazi kimi qəbul olunmur. Çünki əlində kağıt, o məsələləri məcbur idi, məşğul olmağa, o sənədləri bərpa etməyə və s. Proses mühümdür. İndi məndə olan məlumata görə bu işlərlə məşğul olmaq üçün bir belə deyək də sosial şəbəkədə işçi qrupu formalaşıb cürbəcür beynəlxalq və yerli təşkilatların arasında bizlə də işləyən uşaqların bəziləri o işçi qrupaya daxildir. Çalışırıq bu işi koordinasiya edək ki, eyni regionda təkrar iş aparmayaq, təxminən vahid bir prinsiplə iş görək və s. Bu iş davam edir. Bu iş davam edir. Amma kifayət qədər deyil. Azad mənim, bir məsələyə də diqqət etmək istərdim. Bugünlərdə bilirik ki, Laçında Azərbaycan və Türkiyə hərbi qulluqçuları birgə təlim keçirir. Bu təlim bizim ordumuz üçün nə kimi əhəmiyyətə malikdir və Ermənistana, Rusiya hansı mesajlar verir? Belə deyək də, xüsusi təyinatların təlimidir. Azərbaycan xüsusi təyinatları göstərdi ki, nəyi bacarır? Şuşanı baxdı ki, xüsusi təyinatlar azad eləyir. Və deməli, Azərbaycan xüsusi təyinatları bəlkə də obri ordulara da nəyisə örgədib göstərə bilər. Amma birgə təlim keçirmə, o nəyisə örgətmək yox, əməliyyatı bir yerdə keçirmək, əlaqəni, münasibəti yaratmaq, təxminən hansı ki, belə deyək də, orada xırda da olsa fərqlər var. Texniki fərqlər var, rasiya fərqi var, silah fərqi var, sursat fərqi var və s. ki, bunlar sabah birgə əməliyyat keçirsə, o problemləri, yarana bilən problemlərin həlli görsünlər və gələcəkdə həll eləsinlər. Bu, sırf hərbi baxımından təlim nə üçündür. İkinci də ilk növbədə, bu, hər bir təlim, hər bir siyasi məna da daşıyır, məqsəd daşıyır. Göstərmək ki, azad olunmuş torpaqlarda Türk və Azərbaycan əskərləri birgə təlim keçir. Və aydındır ki, dağlıq meşəli zonası, Laçında xüsusi təyinatlar, daha çox hərbi təlim yox, daha çox yəqin ki, antiterrorist təlimləridir. Meşələri təmizləmək, sabah ora hansısa diversant qruppalar keçsə, onları necə tutmaq, hansı yolları necə bağlamaq və s. Daha çox o təlimidir. Yəni, konkret əməliyyat şəraitində uyğun təlimlər gəlir. Orada texniki, hərbi texniki məsələlər də həll olunur və o cümlədə də siyasi. Çox sağ olun, Azad müəllim, təşəkkür edirəm. Sözdə sağ olun, çox sağ olun.